Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Mən Gülər Orcova, FES Akademinin riyaziyyat müəllimiyəm. Bugün sizinlə birlikdə fiqurların sahəsinə aid olan 5 sualın izahına baxacağıq. Lakin sualların izahına başlamazdan öncə xatırlatmaq istəyirəm ki, əgər sizlər də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Nömrəni bir daha təkrar edirəm. 077 598 38 00. İndi isə başlayaq suallarımızın izahına. Baxırıq birinci sualı. Birinci sualda bizə deyir ki, ABC üçbucağında A və S bucaqlarının tən bölənləri uyğun olaraq AD və SY-dir. Tən bölənlər bax AD ilə SY-dir. AB bərabərdir 9-a qeyd edirik. AC bərabərdir 18 və AYC üçbucağının sahəsinin YDC üçbucağının sahəsinə, bax bunun sahəsinin bunun sahəsinə olan nisbəti 3/2 olarsa, BC-nin uzunluğunu tapın. Deməli, birinci bunu bilməliyik ki, tərəflərdə baxın, bir tərəf o birindən 2 dəfə böyükdür, tən bölən qarşı tərəfi də eyni nisbətdə bölür. Yəni, digərləri ilə eyni mütənasib nisbətdə bölməlidir. Bu, bundan 2 dəfə böyükdürsə, deməli, bu da bundan 2 dəfə kiçik olmalıdır. Bax, fikir verin, 9 18-dən 2 dəfə kiçikdirsə, bu bölünən hissə də bu tərəfdən 2 dəfə kiçik olmalı. Ona görə buna x dedim, buna da 2x dedim. İndi bax, bunun sahəsinin, bura olan sahəsi 3 bölünsün 2-dir. Mən də yazıram ki, AYC-nin sahəsi 3 bölünsün YDC-nin sahəsi nisbəti 3-də 2 bərabərdir. Yenə tərəflərin nisbətini götürməlisin. Bilirsiniz niyə görə? Çünki burada YC özü də tən bölən daxil. Hansı tərəfin hansı tərəfə nisbətini götürəcəm? 18-in 2x-a nisbətini götürəcəm. 18 bölünsün 2x. Niyə tərsini götürmədim? Çünki AYC-nin DYC-yə, bax, oxla göstərmişəm. Yuxarıdakı üçbucağın sahəsinin aşağıdakına sahəsinin nisbəti götürülüb. 3/2. Ona görə biz də 18-in 2x-a nisbətini götürürük. Və bu 2 ilə bu 2-ni ixtisar aparırsınız. 3 ilə də 18-i ixtisar aparıram. 1 dəfə 6 dəfə. İndi burada 1 qalıb. Çarpaz vuranda x bərabərdir 6 olmuş olur. Bizdən nəyi tələb edir? Bizdən BC-nin uzunluğunu soruşur. Yazırsınız, BC bərabərdir x üstəgəl 2x, yəni 3x-dir. Gətirib yerinə də qoyub yazsaz, 3 vurulsun 6, yəni düzgün cavab 18-ə bərabər olmuş olacaq. Birinci sualımızın cavabı olur 18. Belə, keçək növbəti suala. Baxırıq burada ikinci sualı. 2-də bizə deyir ki, ABCD paralleloqramında O diaqonalların kəsişmə nöqtəsidir. Bax, bu nöqtə diaqonalların kəsişmə nöqtəsidir və BM bərabərdir MC-yə. Bu da bu tərəfin yarısıdır. Yəni, bura ilə bura bir-birinə bərabərdir. ABCD paralleloqramının sahəsi 32 olarsa, MOC üçbucağının sahəsini tapın. Baxın, biz diqqətlə burada baxmalıyıq. Gəlin belə dedik. Əvvəlcə baxaq AMC üçbucağına. Bax, bu üçbucaqda fikir verin. Təpədən belə bir MO düz xətti çəkilib. Bu mediandır. Niyə görə mediandır? Çünki diaqonalların, bu AC diaqonaldır da, bu da diaqonalların kəsişmə nöqtəsidir. Paralleloqramın diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Yəni, bura ilə bura bir-birinə bərabərdir. Onda bu MO əgər AMC üçbucağı üçün mediandırsa, median sahəni 2 bərabər hissəyə bölür. Bura 1S yazsam, burada olacaq 1S. Düzdür, bu hissəyə baxdıq. İndi keçirəm, baxıram digər, deməli, nəyə? Baxıram digər üçbucağa. Bax, söhbət hansı üçbucaqdan gedir? Söhbət ABC üçbucağından gedir. Diqqətlə baxsaq, ABC üçbucağında A təpəsindən belə bir düz xətt çəkilib. Yəni, AM düz xətdir. Və bu AM düz xətti qarşı tərəfi, yəni oturacaq kimi baxsaq, oturacağı yarı bölüb. MC ilə BM bir-birinə bərabərdir. Onda burada AM də mediandır. Və ABC üçbucağı üçün AM də mediandır. Mediandırsa, yenə üçbucağın sahəsini 2 bərabər hissəyə bölür. Əgər bu biri hissə S 2S-ə bərabərdirsə, deməli, digər yarı da 2S-ə bərabər olmuş olacaq. Bax, yarı bölünməlidir. S budursa, toplayanda 2S eləyir. Deməli, medianın bu tərəfində qalan hissənin sahəsi də 2S-ə bərabər olmalıdır. Bunu da yazdıqdan sonra biz nəhayət nəyi bilməliyik? S-i də səhvən sildim. Geri qaytarım. Aha. Bunu da yazandan sonra biz nəyi bilməliyik? Paralleloqramın ümumi diaqonalı, bax, fikir verin, paralleloqramın bu AC diaqonalı ümumiyyətlə sahəni də 2 yerə bölür. Bu qaydaları əzbərləmək lazımdır. 2S toplayanda 4S eləyir. Deməli, bu tərəfdə qalan üçbucağın sahəsi də 4S-ə bərabərdir. Ümumi paralleloqramın sahəsi neçə S oldu? 8S oldu. Əgər 8S, bu da sahənin 32 verir.
32'yə bərabərdirsə, onda buradan 1s nəyə bərabərdir? 32 bölünsün 8. Yəni düzgün cavab 4-ə bərabər olmuş olur. 32 böl 8, yəni düzgün cavab 4-ə bərabər olmuş olur. Bizdən də MOS üçbucağının sahəsini istəyir. Biz ona bir dənə S demişdik. Elə deməli, testimizin düzgün cavabı olur 4. Belə, keçək növbəti suala. Baxıram burada 3-cü sual. Deməli, 3-cü sualda bizə deyir ki, sahəsi 56 olan ABCD rombunun BD diaqonalı üzərində götürülmüş nöqtədən rombun AB tərəfinə qədər məsafə 4, AD tərəfinə qədər məsafə 6 olarsa, bu rombun perimetrini tapın. Baxın, şəkil yoxdur, düzdür. Deməli, biz nə etməliyik? Şəkli özümüz çəkməliyik. Belə bir romb çəkək. Deməli, bu rombda ABCD rombudur. BD diaqonalı adlandıraq əvvəlcə. A, B, C, bu da olsun D. İndi BD diaqonalını çəkirik. İndi siz diaqonal çəkiləndə nəyə bilməlisiniz? Əgər rombun sahəsi 56-dırsa, diaqonal onun sahəsini 2 bərabər hissəyə bölürdü. Yəni, burada ABD üçbucağının sahəsi SABD bərabər olur 56 bölünsün 2, yəni 28-ə. İndi bizə deyir ki, bu BD diaqonalı üzərində götürülmüş nöqtədən rombun AB tərəfinə qədər məsafə. Deyək ki, ixtiyar bir nöqtə olsun buradan. AB tərəfinə qədər məsafə dediyinə görə perpendikulyar çəkməlisiniz. Yəni, bax, hündürlüyü çəkmiş olursunuz. Bir belə, bir də buradan belə. Deyir ki, bura qədər məsafə 4 olarsa, daha doğrusu 4 və 6 olarsa, bu deməli 4-dür. Bu isə nəyə bərabərdir? 6-ya bərabər olarsa, bu rombun perimetrini tapın. Bu üçbucaqdır. Mən A təpəsindən belə bir düz xət endirirəm. Həmin bu nöqtəyə, burada adlandıraq 1, məsələn, K nöqtəsi. Baxın, bizim üçbucağımız 2 üçbucağa ayrılıb da, düzdür. Rombun tərəfləri də hamısı bir-birinə bərabər. Məsələn, AB tərəfinə bir A adlandırsam, burada avtomatik bir A olmuş olacaq. Və bu üçbucağın sahəsindən, yəni sahə düsturundan istifadə edib, üstünə gəlsəm bu üçbucağın sahəsini, cavab 28 olacaq. Bir daha deyirəm, 2 yerə bölməmişəm. Deməli, bu birinci üçbucağın sahəsi ilə bu ikinci üçbucağın sahəsini toplasam, cavab 28 olacaq. Və üçbucağın sahə düsturu nədir? Tərəf bu tərəfə çəkilmiş hündürlüyü hasinin yarısı. 2-də 1 A vurulsun 4, üstə gəl. 2-də 1 A vurulsun 6. Bərabər olmalıdır 28-ə. İndi bunu hesablamalıyıq. Bu 4 ilə bu 2 ixtisar gedir. Burada olur 2A. Üstə gəl. Bu 6 ilə bu 2 ixtisar gedir. Qalır burada 3A. Bərabərdir 28-ə. Ümumi 5A əgər 28-ə bərabərdirsə, buradan A-nın qiyməti 28-i bölürsünüz 5-ə. Düzgün cavab 5,6 alınmış olur. Əgər biz tərəfi tapdıqsa, indi onun perimetrini tapmalıyıq. Onda rombun perimetri 4A düsturu ilə tapılır. Çünki bütün tərəflər bir-birinə bərabərdir. 4 də vurursunuz 5,6-ya. Düzgün cavab 22,4 alınmış olur. Yəni, 3-cü sualda testimizin doğru variantı olur 22,4. Belə, keçək növbəti suala. Baxırıq 4-cü suala. 4-cü sualda bizə deyir ki, yan tərəfləri kiçik oturacağına bərabər olan trapesiyanın iti bucağı 30 dərəcə, sahəsi isə 72 üstəgəl 36 kök altı 3 olarsa, bu trapesiyanın kiçik oturacağını tapır. Gəlin deyək ki, bizim trapesiyamız, bax, bu formadadır. Bu trapesiyanın yan tərəfləri elə kiçik oturacağa bərabər. Məsələn, buna da x, buna da x desəm, kiçik oturacaq da x-ə bərabər olmuş olacaq. İti bucağı 30 dərəcədir. Bərabər yan trapesiyada gəlin burada hündürlük endirək. Bu endirdiyimiz hündürlük həm də düzbucaqlı üçbucaqda, baxın, 30 dərəcəlik bucaq qarşısında dayanan katetdir. Onu da deyə bilərsiniz ki, 30 dərəcəlik bucaq qarşısında dayanan katet hipotenuzun yarısıdır. Bu olur x bölünsün 2. 60 dərəcəlik bucaq qarşısında dayanan katet isə digər katetin kökdə 3 mislinə bərabər olmuş olur. Əgər bu x bölü 2 vurulsun kökdə 3-dürsə, deməli bu tərəfdə x bölünsün 2 vurulsun kökdə 3 olacaq. Bura x-dırsa, avtomatik burada x-ə bərabər olmuş olacaq. İndi trapesiyanın sahəsi biz bilməliyik ki, orta xətt ilə hündürlüyü hasilinə bərabərdir. Yazıram, 72 üstə gəlsin, 36 kök altda 3 bərabərdir. Hündürlük x bölünsün 2 vurulsun. İndi burada böyük oturacaq nəyə bərabərdir? Baxın, x bölü 2 ilə x bölü 2-ni toplasam, eləyəcək 1x. Yəni, x yanında da kökdə 3. Onunla da x-i toplasam, böyük oturacaq x üstə gəlsin, x kök altda 3-ə bərabər olmuş olur.
Bununla da kiçik oturacağı toplasam olur 2x üstə gəlsin x kök altda 3. Oturacaqlar cəminin yarısını hesablasam, bax elə bu hissəni bizə vermiş olacaq. Fikir verin. X üstə gəl x bölünsün 2 kök altda 3. Oturacaqlar cəminin yarısı. Gətirib yazıram bura. X üstə gəl x bölünsün 2 kök altda 3. Buradan 36-nı çıxardıram mötərizənin xaricinə. Qalır 2 üstə gəlsin kök altda 3 bərabərdir. Deməli, x bölünsün 2 vurulsun. Burada kiçik olanı çıxartmalıyım. X bölü 2-ni yenə çıxardıram mötərizənin xaricinə. Və x bölü 2-ni çıxartdımsa buradan qalır deməli 2 üstə gəlsin kök altında 3. Bu 2 üstə gəl kök altda 3 ilə bu 2 üstə gəl kök altda 3 ixtisar gedir. 36 bərabər olur. Deməli, x bölünsün 2-nin kvadratıdırsa, əgər 36 bərabərdir x bölü 2-nin kvadratıdırsa, çünki buradan 2 dənddə düzdür, deməli x bölünsün 2-nin özü 6-ya bərabər olmuş olur. Əgər x bölü 2 6-dırsa, deməli x-in özü də 12-yə bərabər olmuş olur. Yəni bu sualımızın düzgün cavabı, çünki sizdən kiçik oturacağı istəyir. Elə düzgün cavab 12-yə bərabər olmuş olur. Belə, keçək növbəti suala. Baxırıq burada 5-ci suala. 5-ci sualda deyir ki, şəkildə verilən fiqurda BS parçası yarımçevrənin diametridir. Bax, burada bütöv bir çevrə olub, bunun yarısını götürüblər. Bu, bunun diametridir. BS qövsünün uzunluğu 2pi'dir, AO 7'dir, AB AS'yə bərabər olarsa, fiqurun sahəsini tapın. Deməli, bu qövsün uzunluğu 2pi'yə bərabərdirsə, deməli, normalda biz bilirik ki, çevrənin uzunluğu hansı düsturla hesablanır? 2pi r-lə. 2pi r. İndi bu yarısı olduğu üçün 2'yə bölürəm. Cavab olur pi r. Baxın, bunu da deyir ki, ümumi uzunluq 2pi'yə bərabərdir. Bərabər edirsiniz 2pi'yə. Deməli, demək istəyir ki, burada pi'lər ixtisar gedir. Radius bərabər olur 2'yə. Bax, bura 2'dirsə, bu bərabər yanlı üçbucaqdırsa, hündürlük, yəni təpədən endirilən hündürlük avtomatik bunu yarı bölür median kimi. Baxın, bu fiqur deməli deyir fiqurun sahəsini tapın. Bir fiqur bir yarım belə dairədən ibarətdir. Bir də bu üçbucaqdan ibarətdir. Mən bu ikisinin sahələr cəmini tapıb toplasam, onda fiqurun sahəsini tapmış olacağam. Deməli, gəlin hesablayaq. Normalda dairənin sahəsi pi r kvadrat düsturunun hesablanır. Düzdür? Yəni pi vurulsun 2'nin kvadratı 4. Amma indi yarım dairə olduğu üçün bunu 2'yə bölürsünüz. Üstə gəl üçbucağın sahəsi. Baxın, tərəf var 4. Çünki 2 və 2 4 eləyir. Hündürlük var 7. Tərəflə hündürlük hasilinin yarısı. Bu da bərabər 4'ü 2'yi ixtisar aparırsınız. Burada olur 2pi. Üstə gəl, bu 4 ilə də bu 2'ni ixtisar aparırsınız. Burada olur 2. 2'ni də 7'yə vuranda düzgün cavab 14'ə bərabər olmuş olur. Yəni 2pi üstə gəl 14 bizim bu sualımızın düzgün cavabı olmuş olur. Bu da oldu deməli fiqurların sahəsinə aid olan müəyyən sualların izahı. Çalışın ki, sahə düsturlarını ümumiyyətlə necə biləsiniz, əzbər biləsiniz. Və bir daha xatırlatmaq istəyirəm ki, sizlər də bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizdən faydalanmaq istəyirsinizsə, bax, ekranda gördüyünüz 077 598 38 00 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videonu bəyənmək və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.